Deməli, uşaq körpə yaşlardan başlamalıdır. Doğrudur. Və bu işdə də təbii ki, valideynlərin üzərinə böyük məsuliyyət düşür. Bəli. Və birinci, ilk olaraq uşağın qidalanmasıdır. Vacib şərt. Düzdür, düzdür. Gələk onun manna sıyığını verəsən, onun malışını verəsən, onun nə bilim malutkas, mən uşaqlığımda yediklərimi hatırlayam. Nə yersən ya, amma ana südünün əvəzini heç nə vermir. Uşağa gələk birinci, bax elə o körpəliyinə, ana südünə təmin eləyəsən. Əgər, bəli, əgər ana südü yoxdursa, onun ən azından əvəz etməsə belə, az miqdarda faydalı olsa belə, yəni nə ilə əvəzləmək olar, bu barədə sujetdə izləyəcəyik, baxaq görək, ana südü yoxdursa, uşaqlar üçün hansı yaşda, hansı qidaların qəbulu düzgündür. Ana südünün körpənin böyüməsi, sağlamlığı və infeksiyalardan qorunması üçün bir çox özəllikləri var. Körpə davamlı olaraq hər gün ana südü içərsə xəstəliklərə qarşı da müqavimətli olar. Ən yaxşı qida uşaq üçün ana südüdür. İmmunitetin dəstəkləyən, allergiyanı önləyən, xəstəliklərin qabağını alan, zəka üstünlüyü yaradan ana südüdür. Və bu tədqiqatlarla sübut olunmuşdur ki, ana südü ilə qidalanan, tamam ana südündə olan uşaqların zəkası 6-8 bal daha üstün dəyərləndirilir. Ancaq bəzi hallarda südün azalması ilə əlaqədar analar süni uşaq qidalarına müraciət edirlər. Bu qidalarda zəruri qidalandırıcı maddələr, mikroelementlər, vitaminlər, körpənin normal böyüməsi və inkişafı üçün zəruri olan komponentlər var. Lakin mütəxəssislər bu qidalardan uşağın 6 ayından sonra istifadəni məsləhət görürlər. Süni qidaların tərkibində soya yağı olur. Palma yağı olur. Əksəriyyəti inək südü zülalı. İnək südü əsasındadır. İnək südündə zülalları bizim üçün yaddır. 6 ayına qədər tamam ana südündə qalsınlar. İlk günlərdə qətiyyən olmaz. Yəni qətiyyən olmaz. Amma 6 aydan sonra, deyək ki, 8-9 aylarında ananın südü artıq azalıbdır. Süni qidaya həmin zaman müraciət etmək olar. Uşaq qidalarının tərkibində süni boya, nişasta və duz, şəkər, kənar qoxu və dad olmamalıdır. Məhsulu alarkən tərkibi və təyinatı nəzərə alınmalıdır. Əgər qablaşmanın və ya onun qapağında zədələnmə varsa, belə məhsulu almamaq məsləhət görülür. Uşaq qidalarının etiketinin üzərinə də fikir vermək lazımdır. Orada bir sıra məlumatlar qeyd olunmalıdır. Bunlara aiddir həmin qidanın məhsulun tərkibi, mənşəyi, onun tərkibində olan əsas ingredientlərin bitki və ya heyvan mənşəli olması kimi məlumatlar qeyd olunmalıdır mütləq. Həmçinin məhsulun istehsal tarixi, yararlılıq müddəti və saxlanma şəraiti qeyd olunmalıdır. Uşaq qidalarını nisbi rütubət 75%-ə qədər olan, quru yerdə istifadə edilən, qablaşdırmanın növündən və tərkibindən asılı olaraq 1-2 il ərzində saxlamaq olar. Asiman Aslanova, Zaur Haşımov, Vəfa Qabalayeva, Telesəhər.